Salam Dalek. Thank you very much. Bu robot elə də danışqan deyil. O, məşhur Doctor Who serialında çəkilmiş robot Dalekdir. Leave us and return to Earth. Ancaq Azərbaycanda qonaq olan humanoid robot Sofia son günlər ölkənin gündəminə çevrilib. Müsahibələri və açılış tədbirlərində iştirakı ilə. O, hətta ölkə başçısı İlham Əliyevlə də görüşür, onunla söhbət edib. Bu isə sosial media istifadəçilərinin diqqətindən yayınmayıb. Bəziləri hətta ona Səfiyə deyə müraciət edirlər. Həqiqətən Sofiyaya Səudiyyə Ərəbistanı vətəndaşı kimi viza verildi, əşya kimi gömrük olundu, yoxsa tranzit əşya kimi keçirildi? Orxan Bağırov robota Azərbaycan vizasının verilməsi ilə bağlı sual edir. Asan Viza xidmətinin bildirdiyinə görə Azərbaycan robota viza verən ilk ölkədir. Bəzi istifadəçilər isə Sofiyanı müxtəlif vəziyyətlərdə təsvir edirlər. Misal üçün, burada o xəngəlmir. Nərgiz İsmailzadə isə belə yazıb. Sən Allah, bir vəzifə də verin, qoyun oturub xımır-xımır yesin. Yeyən azdır. Hətta ona xalq artisti adının verilməsini təklif edənlər də var. Bəs siz necə? Sofiyanın Azərbaycana səfərini necə şərh edərdiniz? YouTube kanalımıza da abunə olmağı unutmayın.